Salam, xoş gördük hörmətli YouTube izləyiciləri. Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bugün sizə Ebru sənəti haqqında məlumat verəcəyik. Ebru su üzərində rəsm çəkmə sənətidir. Ebru rəssamları Ebruzən adlanırlar. Ebru Çağatay dilində dalğavari, farsça bulud və ya suyun üzü, ərəbcə isə üz üçün su mənalarını verir. Ebru sənətinin mənşəyi barədə müxtəlif versiyalar var. İddia olunur ki, Ebru'nun vətəni Hindistandır və Farslar Hindlilərdən, Osmanlı Türkləri isə Farslardan öyrənmişlər. Başqa tədqiqatlar isə Ebru'nun 13-cü əsrdə Türkistan və Səmərqənddə yarandığını göstərir. İstənilən halda bu sənət hal-hazırda Türk Ebruzənləri tərəfindən yaşadılır. Tarix haqqında sizlərə istəyərdim məlumat verim. Tarixi məlumatlara görə 12-ci əsrdə Çində, Yaponiyada Ebru sənətinə bənzər işlər görülür. Daha sonra bu sənət Çağatay türklərində inkişaf edib. Onlar bu sənətlə Əbrə adı ilə məşğul olublar. Digər tarixi məlumatlarda görünür ki, 16-cı əsrdə Ebru sənəti İpək yolu vasitəsilə Azərbaycana gəlib. Düzdür, tarixi mənbələrdə çox vaxt bu sənətin yarandığı yer İran göstərilir. Fars dilində Abru həm suyun üzü, həm də onun naxışları qaşa oxşadığından qaş mənasını verir. Çağatay türkçəsində isə bulud torpaqlarına oxşadığı üçün bulud torpaqları mənasını verir. Günümüzə çatan ən qədim Ebru nümunəsi 1447-ci ildə hazırlanmışdır. O, İstanbulda Topkapı Sarayında saxlanılır. Osmanlı İmperiyası dövründə Ebru üsulu ilə hazırlanan kağızlardan dövlət sənədləri, məktublar üçün istifadə edirdilər. Kağızın gözəlliyindən başqa digər bir xüsusiyyəti də onun qiymətli edirdi. Hər bir Ebru təkrar olunmaz naxış və rənglərdən ibarət olduğundan belə kağızı və həmçinin sənədi də saxtalaşdırmaq mümkün deyildi. Diplomatik yazışmalar və ticarət əlaqələri vasitəsilə 17-ci əsrdə Ebru sənəti Avropada da tanınmağa başladı. Burada da ona Türk mərmər kağızı deyirdilər. Bu cür kağızdan kitab çapında və üzlənməsində hədiyələrin tərtibatında istifadə edilirdi. Sonralar xüsusilə gözəl alınan ebruları haşiyəyə alıb rəsm əsəri kimi divardan asmağa başladılar. Təbii ki, hər birinizə məlumdur ki, bu ebrunu hazırlamaq necə olur və bu ebrunun hazırlanmasında nələrdən istifadə olunur. Bu haqda sizə məlumat verim. Ebru sənəti tamamilə təbii materiallar əsasında həyata keçirilir. Bu əməliyyat qatılaşdırılmış su üzərində aparılır. Boyalar əsasən torpaqdan hazırlanır. Sonra bu boyalar mərmər üzərində əzilir. Proses təxminən 4-5 saat davam edir. Daha sonra içinə öküz ödü qatılır. Bu boyanı həm incəldir, həm də suyun üzərində qalmasına imkan verir. Həmçinin boyalar göy qurşağı kimi bir-birinə qarışmır və onun yapışqanlıq xüsusiyyətini təmin edir. Qatılaşdırılmış su astragal ağacı adlanan təbii tikan otunun köməyi ilə alınır. Azərbaycanda bu daha çox Naxçıvanda, İsmayıllıda yetişir. Gəvən otunun gövdəsindən nişastaya bənzər maddə çıxır ki, bu da suyu qatılaşdırır və nəticədə boyalar suyun üzərində dağılmır. Boyaları qatılaşdırılmış suyun üzərinə özü at quyruğundan, gövdəsi isə gül ağacından hazırlanan fırça vasitəsi ilə düzürlər. Bu fırçalar əllə düzəldilir. Əvvəlcə suyun üzərinə kiçik damcılar tökülür. Fırçanın bu şəkildə hazırlanmasının səbəbi odur ki, su üzərindəki ebrunun naxışlarını idarə etmək mümkün olsun. Bunun da növləri var. Boyanı olduğu kimi suyun üzərinə töküb, heç bir müdaxilə etməmək olar. Bu üsulu ilk dəfə işləyən sənətkarların adı ilə əlaqədar olaraq ona Battal adı verilir. Bunun da səbəbi yenə tarixi keçmişlə əlaqədardır. 16-cı əsrdə Şah İsmail ilə Yavuz Sultan Səlim arasındakı müharibə nəticəsində Azərbaycan sənətkarlarının çoxunun İstanbula köçü yaranır. Nəticədə Ebru sənəti Azərbaycandan türklərin əlinə keçib. Hərb müdaxiləsindən sonra Ebru sənətində də müəyyən üslub dəyişiklikləri baş verir. O vaxtlar bu üsul əsasən Quranın üz qabığından yapışıqlı forza səhifələrində, xət yazılarının fonunda, divarda asılan uluların, peyğəmbərlərin sözlərinin yazılışında
istifadə olunurdu. Həmçinin bu sənəddən Quran səhifələrinin yan tərəfinin fonunda istifadə olunurdu. Ebru sənətindən bu gündə həmin məqsədlə istifadə edilir. Kursu öyrənmək istəsəz, şərhlərdə müraciət edə bilərsiniz.